Xəbər verdiyimiz kimi, xalq artisti Rafiq Hüseynov xəstəxanaya yerləşdirilib. Gitara ifaçısının xanımı günü axşam azı açıqlamasında bildirib ki, musiqiçinin müalicəsi davam edir, reanimasiyadadır, həkimlər lazım olan hər şeyi edir, amma məni yanına buraxmırlar. Rəmşi xəstəxanaya yerləşdirilən gündən görmürəm. Bir-iki dəfə qapıdan baxmışam. İnanıram ki, tezliklə ayağa qalxacaq. Qara ciyərində problem olan Rəmşin son günlər halı lap pisləşmişdi. Sənətçinin qara ciyərinə su yığılmışdı. Qeyd edək ki, Rəmiş Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın göstərişi ilə xəstəxanaya yerləşdirilib.